Ağsafa rayonunun cəbhə bölgəsində yerləşən Tatlı və İradulu kəndlərində internet bərbad vəziyyətdə olduğundan məktəblilər onlayn dərslər zamanı ciddi problemlər yaşayırlar. Bu baxımdan hər iki məktəb üçün əyani təhsil sistemi daha önəmlidir. Hər iki məktəb kollektivi koronavirus pandemiyasının geniş yayılmaması üçün bütün tələblərə riayət edir, sosial məsafənin qorunmasını, sinif otaqlarında şagirdlərin məsafə ilə oturmasını təmin edir, məktəbdə dezinfeksiya işlərini mütəmadi olaraq həyata keçirir. Artıq bir ildən çoxdur ki, bu arzu olunmaz xəstəlik necə ki, bütün dünyanın başına götürüb, eləcə də bizim Respublikanı operativ qərargahın göstərişlərinə uyğun olaraq məktəbdə lazım olan bütün tədbirləri görürük ki, bizim dərslərimiz əyani şəkildə keçirilə bilsin. Burada internet çox zəif tutur. Bu onlayn distant dərslərin keçirilməsi bizə səmərə vermir, çətinlik yaradır. Ona görə də arzu elədik ki, bizim dərslərimiz əyani şəkildə keçirilsin. Özünüz də şahidi oldunuz ki, məktəbimiz pandemiya qaydalarına tam riayət edir, sosial məsafə gözlənilir. Məhz buna görə də biz tərəfdaşıyıq ki, məktəbimizdə əyani təhsil davam etdirilsin. Çünki distant təhsilə keçəndə internet problemlərimiz olurdu. Buna görə də istəyirik ki, elə əyani təhsil davam etdirilsin. Qeyd edək ki, bu məktəblərdə əyani təhsilin davam etməsi üçün kollektiv var gücü ilə çalışır və operativ qərargahın bütün tövsiyə və tapşırıqlarına əməl edir. Mirqəmər Mənsimova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.